Армянские капитулянты все еще не оставляют попыток сымитировать существование так называемой. Ermeni təslimçiləri Azərbaycan ərazisindəki ordu imitasiyası cəhdlərini davam etdirirlər. Onlar Qarabağ ərazisinə əskər, silah-sursat və digər materiallar göndərməkdə israrlıdırlar. Lakin öz əməllərini bütün yalanları ilə ört-basdır etməyə çalışırlar. Kanal 13 Axaraza istinadən xəbər verir ki, bu barədə Kalibrin yeni sujetində bəhs edilir. Sujetdə bildirilir ki, Ermənistan Müdafiə Nazirliyi öz vətəndaşlarını özgə torpaqlarında xidmət aparmağa vadar etməklə onlara qarşı faktiki olaraq terror siyasəti yeridir. Belə ki, bəzi hərbçilər bu siyasətə etiraz olaraq intihar edir, bəziləri isə öz zabitlərinə qarşı sui-qəsd təşkil edirlər. Video materialın müəllifləri deyilənləri konkret faktlarla sübut edir və bütün bunların Rusiya sülh məramlarının cavabdeh olduğu ərazilərdə baş verdiğini qeyd edirlər. Ask, где ютились офицеры, расформированные путем частичного уничтожения артиллерийского полка, войсковая часть номер 47455.